Biz filəsi var, tökmüşük, yumurta qab aldıq. Ya xəşir, bizdə su bu oldu, mən qab yumurta əldə çəkəndə öldüm heç. Yapma.
Sezondur diye.
Tələsik. Heç olmaz da. Böyle bir yere gideceğiz. Biz sizin filası var tepmişsiniz. Bir marab aldım. Ya haşim. Bizde su buldu. Ben kavrama derdi çeken de öldüm. Hiç. Ben değilim. Ben kadınım diye. Peki baba. Sen uzaktasın. Tut da da.